Çantaya qoyularaq bir binanın önünə atılan körpə. Ana gətirir uşağı Şərifli 94B mənzil 26. O qapının ağzına qoyur, o çantada əziz tamaşaçılar. Onu atan ana tapıldı mı? Baxıram verilişə, daimi baxıram. Deyirdim, bəlkə çıxa gələ, mən də onu da gələrəm bura. Amma gəlmədi. 24 illik sir. Yazdığın bu məktub, övladını, 5-6 günlük körpəni qoyduğun bu çanta səni axtarıram dadır. Bugün səni axtarıram da.